Ağdam rayonunun Yusifcanlı kəndində iki qəbristanlıq var. Biri 1993-cü il işğal tarixinə qədər, digəri isə işğal illərindən sonra Əfətli kəndi tərəfdə salınan qəbristanlıq. İki tərəfi bir-birindən Qarqarçay ayırır. Qarqarçayın işğaldan əvvəlki tərəfində iki qəbir, Səringül Mürşid qızı Qəhrəmanova və bacısı Təyyarə Mürşid qızı Qəhrəmanovanın qəbirləri dünya mediasının diqqətini cəlb eləyib. Fotoqraf Orxan Əzimin Azərbaycan torpaqları işğaldan azad edildikdən sonra Yusifcanlıda çəkdiyi şəkil müharibənin dəhşətini, Ermənistan tərəfinin işğal ərazisində törətdiyi müharibə cinayətlərini bir daha isbatlayır. Belə ki, Ermənistan silahlı bölmələri 1994-cü ildə işğal edilərək dağıtdıqları kəndin qəbristanlığında səngərlər qazıb, minalar bastırıblar. Nəticədə məzarların bir qismi dağıdılıb, səngərlər Səringül və Təyyarə bacılarının yanaşı məzarlarını bir-birindən ayırıb. Mərhum bacıların həyatda olan kiçik bacısı Gülüzə Qəhrəmanova ASTV xəbərə danışıb. İzləyək. Qarqar çayda Yusifcanlı qəbirsanlığın iki yerə bölüb. Elə bilginən ki, bacılarım elə kənd qəbirsanlığındaydı. Anamı elə bacılarımın yanında dəfin elədilər. Ondan sonra bircə dəfə getdik, ta ondan sonra gedə bilmədik. Özdə o dörd qəbir olub da, onun biri o aradan çıxıb. O dörd bacının qəbirləri elə bil, Təra, Emila, Şahiyyə, Səringül. Bax, onun birini götürüblər. Biri bu yüzdə qalıb, ikisi dərsən o yüzdə, ikisi o yüzdədir. Hə, bax, onlar heylə qəsbikardır. Orada hələ bizim kəndimizdən çıxmamış, hələ bizim 5-6 şəhidimiz var idi.